Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük, hər birinizə sağlıqlı, xeyirli bir gün arzulayıram. Əzlərim, bugün biz gül mürəbbəsi bişiririk, görürsünüz güllərdə necə gözəl açıb. Əsil gül mürəbbəsi üçün olan güllərdəndir. Biz buna qırx yarpaq və yaxud ayda gül deyirik. İndi güllərimizi toplayaq, mürəbbə üçün hazırlıq görək. Güllərimizi topladıq, indi ləçəkləri təmizləmək lazımdır, əzizlərim. Bilirsiniz, bu çəhrayı yarpaqları olan güllərdə mürəbbə çox gözəl çıxır. Məndə hətta bunların biraz tünd rəngi də olanı var. Onların yarpağı xırda olduğu üçün onları ayrı-ayrı bişirirəm. İndi mən bax, bu görürsünüz ləçəklərin ağ hissələrini, həmin hissələri kəsib götürəcəm ki, mürəbbəmiz acı olmasın. Ləçəkləri belə qırdıqdan sonra topa-topa götürdük. Mətbəx qayçısı ilə, baxın, elə birlikdə vaxt itkisinə yol verməmək üçün. Bax, bu ağ hissələrini kəsib götürürük. Baxın, görün necə ləçəklər. Təsadüfən, bax, belə bir yeri qalsa da narahat olmayın. İstəsəniz tək-tək də götürüb, baxın, elə kəsə bilərsiniz. Amma məncə heç ehtiyac yoxdur. Güllərin ləçəklərini təmizlədik. Baxın, bu qədər çıxarı oldu. İndi mən güllərin ləçəklərini çəkəcəm. Şəkər tozu əlavə eləməkdən ötürü ki, nə qədər əlavə edeyim. Ləçəkləri təmizləyib qurtardıq, əzizlərim. Artıq təmizdir, amma yenə tam əmin olmaq üçün. Baxın, biz ləçəkləri süzgəcin içinə az-az qoyacaq. Baxın, bu qayda ilə sirkələyəcək. İçində toz nə varsa tökülsün ki, mürəbbəmiz təmiz olsun. Baxın, bu qayda ilə. Gül ləçəklərini çəkirik, görək nə qədərdir. Amma əvvəlcə qabın çəkisini bilmək lazımdır ki, dəqiq olsun. Baxın, qabımız 111 qramdır. İndi ləçəkləri əlavə eləyək. Ləçəklərin hamısını əlavə elədim. 111 qram bizim qabımız idi. İndi görürsünüz, tərəzidə 211. 100 qram bizim təmiz ləçəyimiz var. Güllərin bol suyun altında ləçəkləri təmiz-təmiz yuyurum. Gül ləçəklərini yudum tərtəmiz. Mətbəx salfetinin üzərində sərmişəm. Bir qədər suyunu çəksin. Bu arada mən şərbəti hazırlayım. Əzlərim, burada 100 qram gülləçək var idi. Mən 400 qram şəkərdən şərbət hazırlayacağım. Mürəbbəni bişirəcəyim qaba 400 qram şəkər tozu əlavə elədim. 2 stəkan üzərinə soyuq su əlavə edib şərbəti qaynadırıq. Şərbətimizi əlbəttə ki, taxta qaşıqla qarışdırırıq, nəzarət edirik, şəkər tozu qabın dibinə yapışmasın. Əzizlərim, bir dənə sizə elə gələr ki, bu şəkər tozu az olacaq güllərimiz üçün. Bu qədər məncə yetərlidir, çünki şəkər tozunu çox əlavə eləsək, mürəbbəmiz xarlayacaq. Ona görə miqdar bu qədər bəsdir. Şərbətin içərisinə çox yox, bax, belə balaca bir dilim limon da əlavə edirəm. Amma axırda mütləq
mürəbbəni götürməyə bir 5 dəqiqə qalmış. Limon duzu əlavə edəcəm. Çay qaşığının ucunda. Bilirsiniz, limon duzu həm parlamağa qoymur, həm də mürəbbənin rəngini gözəl eləyəcək, xoş olacaq rəngi. Şərbətin içərinə əlavə etdiyim limonu çıxarıram. Ləçəklər artıq suyunu çəkib bir qədər yığırıq. Şərbətimiz də orada qaynayır. Qaynayan şərbətin içərisinə əlavə edəcəyik. Heç saxlamağa ehtiyac yoxdur. Yığdıq, güllərimizi yuduq. Bir qədər suyu çəkildi, şərbət əlavə edirik. Artıq vaxt itkisinə heç ehtiyac yoxdur. Eyni cür alınır. Ləçəkləri şərbətin içinə əlavə edirik. Hamısını əlavə edib, artıq qazın dərəcəsini azaldacağım. 12 dəqiqədən də artıqdır ki, mənim mürəbbəm qaynayır. Baxın, bu qədər çox gür odun üzərində deyil. Bir qədər də qaynatacağım ləçəklər, tam şəkildə pişsin. Limon duzunu bayaq da qeyd elədim. Götürməyə bir 5 dəqiqə qalmış əlavə edəcəm ki, İndi də rəngi, baxın, çıxıb güllərin rəngi. Amma limon duzu onun rəngini tamamilə xoş edəcək, həm də xarlamasının qarşısını alacaq. Çay qaşığının ucunda, baxın, bu qədər limon duzunu burada həll edir, əlavə edirik. İndi siz görəcəksiniz limon duzu, mürəbbənin rəngini. Həmin dəqiqə dəyişməyə başlayacaq. Qaynadıqca prosesdə özünüz şahidi olacaqsınız. Suyunun rənginə baxın, əzizlərim. Artıq suyun rəngi dəyişməyə başladı. Bir də onu da qeyd edeyim ki, pişirəndə özünüz görəcəksiniz. Mürəbbəni söndürəcəyik qazı. Bir qədər qaldıqdan sonra da mürəbbəniz soyuyan vaxtı da rəngi dəyişiləcək. Elə indinin özündə də artıq görünür rəngi. Qırmızı rəng alınır. Mürəbbəmiz artıq hazırdır. Kənarda yoxlayaq. Bir qədər soyusun. İndi yoxlayacağım ki, mürəbbəmiz tam hazırdır ya yox. Yoxluyuruq. Baxın, artıq bilirik ki, mürəbbəmiz hazırdır. Və yaxud da ki, qaşığı baxın, belə tuturuq. Artıq mürəbbənin tökülmə qaydasını görürsünüz, necə ağır-ağır düşür damcılar. Tam hazırdır mürəbbəmiz. Mürəbbəmiz tam hazırdır. Əzizlərim, mən bu gül mürəbbəsini 40 dəqiqə ərzində bişirdim. Pomodun üzərində bişirdim. Baxın, ləçəklər çox gözəl bişib. Tam hazır vəziyyətdədir. İnşallah ağız şirinliyi ilə yeyərik. Siz də bişirin. Çox gözəl mürəbbədir. Ən əsası odur ki, bilirsiniz, gül çox xeyirlidir. Gül suyu olsun, gül qənd düzəldirik. İnşallah gül qənd düzəldəndə sizlərlə paylaşacağım, nə cür hazırlayıram. Çox xeyirlidir, ürəyin dərmanıdır, min bir dərdin dərmanıdır. Burada gülləri də görürsünüz, əzizlərim. Dekorativ güllərdir, adama rahatlıq gətirir. Həyətdə mən mürəbbəlik güllərlə bərabər dekorativ güllər də yetişdirirəm. Çox gözəl, insana zövq verir. Əzizlərim, bugün mən sizlər üçün gül mürəbbəsinin hazırlanma qaydasını göstərdim. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olun, rəylərinizi yazın, videolarımı bəyənin. Videolarımı əlbəttə ki, yaxınlarınızla paylaşıb kanalıma dəstək olmağı unutmayın. Hər birinizə qabaqçadan təşəkkür edirəm. İnşallah gələn videolarda görüşərik. Sağ olun.